Bakıda avtomobilin qapısını açaraq əlindəki silahı ətrafdakı şəxslərə nümayiş etdirən şəxsin görüntüləri yayılıb. Sosial şəbəkələrdə yayılan görüntülərdə Ford Transit markalı 07BH637 dövlət nömrə nişanlı avtomobilin aşağı sürətlə hərəkətdə olduğu vaxt gənc oğlanın qapını açaraq nümayişkaranə hərəkətlər etdiyini görmək mümkündür. Belə ki, o əlindəki silahı ətrafa doğru tuşlayıb. Silahın həqiqi və ya oyuncaq olması bilinməsə də baş verən hadisə insanlar narahat edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hazırda görüntülərlə bağlı araşdırma aparılır.